Nə zaman məğlub oluruq? Uduzanda? Yıxılanda? Xeyr. Ayağa qalxmayanda. Həyat hər zaman qarşına maneələr çıxaracaq. Dəstəksiz qalacaqsan. Bəzən məşq etmək üçün əlcəyin olmayacaq, bəzən ayaqqabıların, bəzən də idman zalı. Çöldə məşq edəcəksən. Yağış isladacaq, gün qurudacaq. Amma heç vaxt dayanmayacaqsan. Bütün çətinliklərə rəğmən vuracaqsan. Daha möhkəm vuracaqsan. Maneələri yıxacaqsan. Yaşın az olsa da cəsarətinlə dünyada nömrə bir olacaqsan. Milisanın döyüş klubundan idmanın zirvəsinə çıxacaqsan.